Salam dəyərli izləyicilərimiz, bu gün sizə düz yol qırağında iki otaqlı həyət evi çəkib təqdim edirəm. Evimizin qonaq otağından başladım çəkilişə. Belə bir qonaq otağı var. Həyəti də var, həyətini də göstərəcəm. Bax burada dəhlizdir, evin giriş qapısı, çöldə də ki çöl qapısı. Bu da yataq otağı, mətbəxi. Bax, belə bir mətbəx. Hamamın ayaq yolusu. Qaz, su, işıq daimidir. Düz yol qırağında, Xırdalan şəhərində 119 nömrə marşrutun tam yol qırağında. Bax, avtobusdan da səsi gəlir. Bax, qapıdan çıxan kimi avtobusdur. Bax, bu da ki evimizdir. İki otaqlı, bax belə ev. Qiymət 43.500 manatdır. Kim alsa Allah xeyir versin.